Babək prospektində yerləşən maşın bazarında mağazada yanğın olub. Dövlət yanğından mühafizə xidmətinin qüvvələri tərəfindən yanğının genişlənməsinə imkan verilmədən qısa müddətə tam söndürülüb. Digər mağazalar isə yanğından mühafizə olunub. Hadisənin səbəbləri araşdırılır. Ümumi sahəsi 400 kvadrat metr olan 32 mağazadan ibarət obyektin 4 mağazasında yanğın baş vermişdir. Aparılan zəruri işlər nəticəsində yanğının yayılmasının qarşısı alınmış, 45 dəqiqə ərzində yanğın tam söndürülmüşdür. Yanğının digər obyektlərin keçməsinin qarşısı alınmışdır. Yanğın zamanı xəsarət alan olmamış, yanğının baş vermə səbəbi isə hələlik məlum deyil. Yanğın nəticəsində 4 mağaza, hər birinin sahəsi 12 kvadrat olan 48 kvadrat sahədə tavanda yığılmış ehtiyat hissələri yanmışdır.